44 günlük vətən müharibəsində tarix yazanlardan biri də Mayor Xəyyam Əliyevdir. Biqazın Xəzər Xəbər Azad İstinadən məlumatına görə Füzuli istiqamətində gedən qızğın döyüşlərdə Mayor Xəyyam Əliyevin komandiri olduğu motoatıcı tabor düşmənə ağır zərbələr vuraraq 2 keçilməz istehkamı qısa vaxt ərzində düşməndən təmizləyir. Növbəti həmlədə mina atan mərmi komandirinin yanına düşərək onu ölümcül yaralayır. O, baş nahiyəsindən ağır yaralanaraq sol gözünü itirir. Mayor tabeliyində olan hərbçilərə tapşırır ki, mənə fikir verməyin, siz irəlləməyə davam edin. Sonradan düşən mərmiləri isə onun üstünü torpaqla örtür. O, yaralandıqdan sonra şəhid olduğu xəbəri yayılır. Artıq Qazaqda yaşadığı ünvanda hər kəs onun nəşini gözləyir, hazırlıq görürdü. Bu ərəfədə onun bacısına gələn zəngi isə hər şey dəyişir. Xəyyam Əliyevin ailəsi hospitala dəvət olunur. Çünki orada kimliyi bilinməyən yaralılar müalicə olunurdu və onların arasında Mayor Xəyyam Əliyev də var idi. Xəyyam Əliyevin atası Şəhadət Əliyev özü də həm Əfqanistan, həm də 1-ci Qarabağ müharibələrinin iştirakçısıdır. O yeganə oğlunun hərbiçi olmağını ailəsinin istədiyini deyib.